Əziz və mehriban Rəbbimizin adıyla. Məlum filmlə bağlı istərdim bir söz ardı, paskriptum xarakterli bir açıqlama verir. Geniş təhlilimiz oldu, 20 dəqiqəlik bir neçə gün öncə və suallar gəlir. Müəlliflərin, film müəlliflərinin üzr istəmə kontekstli məsələləri ilə bağlı da rəyimizi istəyirlər. Düşündük ki, bir kiçik paskriptum xarakterli söz ardının yeri var. İlk olarak bunu deyim ki, Azərbaycan mühitində ümumilikdə, xüsusən də sənət sahəsində nədəsə geri çəkilmə istəyir yazıda, istəyir kinematografiyada, istəyir teatrda, istəyir başqa sahələrdə. Adətən dünyada da, bizim ölkədə də bu xasan proses deyil. Bu mənada özü özlüyündə filmin müəllifləri bir cəhd göstərmələri bu öz-özündə müsbət bir impulsdur, müsbət bir prosesdir. Və bu nəyin nəticəsidir? Bunun nəticəsidir ki, elhamdülillah, ölkəmizdə bir İslami kimlikli, dəyərli ölkə vətəndaşları, ölkə insanları var ki, öz bayrağına və bayrağının da İslami kimlik hissəsinə hər mənada təəssübləri var və öz narahatlıqlarını bildirirlər. Və bunun o qədər geniş və əhatəli olması da sözsüz ki, bu nəticəyə getirib çıxartdı ki, film müəllifləri özlərində bununla bağlı bir addım atmağa, açıqlama verməyə zərurət hiss etdilər. Bu bir mənalı, mühüm hadisədir, çox önəmlidir. Filmin özü ilə bağlı film müəlliflərinin verdikləri açıqlamaya mən bir daha diqqət edərək vurğulamaq istərdim ki, yenə də burada janra bunu bağlamaq, oradakı baş verənlərin janrla əlaqələndirməni mən peşəkarlıq baxımından da doğru saymıram. Və bu son günlərdə film, kino tənqidçilərinin filmlə bağlı yazılarında da biz görürük ki, yetərincə ciddi tənqidlər var və heç onların inanc kimliyi olaraq yox, ümumiyyətlə filmin janrı ilə bağlı, filmdə qoyulan hədəflərə çatmaqla bağlı. Burada janr bəhanəsi mən düşünürəm ki, uğurlu yanaşma dönəm. İstəmişik bu janrda bir şey çəkək, hə, burada gəlib bu cür təhqir kontekstinə gəlib çıxmamalıdır. Yəni, bu bir mənalı tənqid deyil və təhqirdir. Digər mövzu ki, xurafat. Ola bilər ki, xurafat istənilib, amma xurafat və inancın elementlərinin tam bilmədən, tam tanımadan bunların qarışdırılması baş verir. Tutaq ki, burada da misal üçün deyilə bilər ki, biz istəmədən olub, amma söyüş mövzusu, xüsusən inancla bağlı bir məsələdə tənqidi bir xurafatı tənqid edən zaman bunu söyüş və bu kimi məsələlər ümumiyyətlə yeri yoxdur. Və xüsusən də Azərbaycan toplumunda ancaq müsbət asasiyaları olan dünyadan getmiş insanla bağlı, mərhumla bağlı anlayışı hansısa bir parazit ifadələrlə, yəni dildə ancaq mənfi asasiya olunan bir mövzularla və Azərbaycan insanına adətən aid olmayan bir yad xarakterli parazit ifadələrlə birləşdirib və topluma bunu bir növ daxil etmə. Şundan bunun həm də qiyamət sorğulanması var. Mən Allahdan istəyirəm ki, filmin müəllifləri, dəyərli, yaradıcı insanlar bunun fərqinə varsınlar. Həm də bu mövzuda bir böyük günahın və aqibət sorumluluğunun da fərqində olsunlar. Çünki bunun yanlışlığı başa düşülməsə, bunun peşmançılığı olmasa, burada səmimi bir tövbə, pakayani, çünki bilirəm, həm də rus dildidir müəlliflər, olmasa və bunun qəbahəti başa düşülməsə, bu zaman vəziyyət kifayət qədər mənfi olaraq qalmaqdadır. Bax, həm də müqəddəs anlayışların necə istifadə etmə, ata, ana, dünyadan getmiş insana ki, mərhum deyilir və s. və bu kimi. Bunlar çox önəmlidir, çox mühüm mövzulardır. Bu mənada da bu xüsusi vurğulanmalı məsələdir. Bir dənə də mühüm məsələ ki, başa düşülən odur ki, üzr istənilir ki, görürlər insanlar narahat, onu qoyur üzr istənilir. Yəni, özləri gerçəkdən bir qəbahətli bir iş görmələrinin vurğulanması getmir. Yəni, vurğu yoxdur ki, biz səhv görmüşük, qəbahətli bir iş görmüşük. Yəni, sanki belə alınır ki, biz istəmədik, amma belə alındı, bütün hallarda üzr istəyirik. Bu da Azərbaycan yaradıcılığı üçün
yeni bir adımdı, müsbət değerlendirilmeli adımdı. Ama kifayetli mi? Düşünürüm, inanc ve ahiret ve akıbet mevzularıyla bağlı meselelerde bu kifayet değil. Çünkü bunu müellifleri, bunu edenler hem de öz akıbetleriyle bağlı meseleleri sual altına koyular. İsterdim yekunlaştıraq bu meseleleri ve bütün hallarda inancılı mühitin, birçok ilahiyatçıların bu üzrü yeterli saymaması da ve yine de narazı kalmaları da tam başa düşüləndi. Uca Allah'tan bəsirət istəyirəm, uca Allah'tan hamımıza anlayış istəyirəm. Allah lütfləsin, xüsusən filmin müəllifləri üçün dua edirəm ki, mahiyyətin etdiklərinin tam mənfiliyini, eybəcərliyini duysunlar və özləri bunun əslində nə qədər bu film onların təşəbbüsü ilə efirdə qalırsa, bu həm də onların aqibət və ahirətlərinə də mənfi təsir olacağının fərqində olsunlar. Bunun üçün dua edirik. Amma bütün hallarda düşünürük ki, toplumda diyalog baxımından, toplumda bir mövzunu anlama baxımından bu özü müsbət addımdır və bunun da fərqi deyil ki, onların özünü də indi tənqid edənlər var. Gəl, siz ümumiyyətlə niyə üzr istəyirsiniz ki, bunlar aydındır. Amma bir aqibət düşünmə, ahirət düşünmə, dəyərlər düşünmə baxımından bir də dərindən baxsa, xüsusən Əlixan Bey'in bu potensialı, bu savadı, bu dünya görüşü ona o imkanı verir. Biraz da dərindən baxsa və fərqində olsa ki, o asatsatçılar baxımından hansı qəbahətli və eybəcər bir situasiyada əslində bir növ prezident yaratmış olur və onunla adıyla bağlı olmuş olar. Onu istəməz, çünki onun yetərincə başqa istedad və potensialları var. Bu sahədə niyə bu cür yadda qalsın? Dua edirik, Allah'a emanet olun.